Xırdalan şəhərində qurulan komendant postlarından birində Bakı şəhər sakini Ramin Babayev Abşeron rayon idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Araşdırma zamanı onun üzərində elektron tərəzinin olması polis əməkdaşlarında ciddi şübhələr yaradıb. Bu səbəbdən Ramin Babayevin sərnişin kimi əyləşdiyi avtomobildə olan çantasına baxış keçirilib. Həmin çantadan 1 kilogram 200 gram yüksək təsir edici xasiyyəyə malik narkotik vasitə heroin və 35 grama yaxın psixotrop maddə metamfetamin aşkar olunaraq götürülüb. Ramin Babayev ifadəsində şəxsiyyəti məlum olmayan xarici ölkələrdən birinin vətəndaşı ilə sosial şəbəkələrdə tanış olduğunu və onun ölkəmizə göndərdiyi narkotik vasitələri satmaq məqsədi ilə əldə etdiyini ifadə edib. Üstümlə balaca bir sumka var idi. O sumkadan tərəzi çıxdı. Elektron tərəzi. Onu görəndən sonra soruşdular, bəs bu nədir? Üstündə başqa bir şey var. Mən də heç bir şey demədən Abşeron rayon polis əməkdaşlarına təqdim elədim. Başqa bir çantamda, böyük çantada şey var idi. Narkotik vasitə heroin var idi. Onu İranlı göndərmişdi. Göndərmişdi ki, saxla özündə mən kimə deyərəmsə, aparı deyərəmsə, aparıb atarsanlara götürəcək. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, adı çəkilən şəxs tutularaq istintaqa təqdim olunub. Cinayət işi üzrə zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.